Ali can məni gecə qüsül eləyərsən. Ali can məni gecə kəfən elə. Ali can, bəli, məni gecə dəfn eləyərsən. Ali elə ki məni dəfn elədin, dayan ha qəbrinin üstündə, tez getmə, biraz Quran oxuyarsan. Ali can, ağlayarsan qəbrinin üstündə. Ali dua eləyərsən. Ali sənə ola bir söz deyim, buyur Zəhra, nə deyirsən de, balalarımdan müğayət olarsan. Ali bir dənə xüsusi tapışırığım var sənə, görəsən nədir Zəhra, Hüseynimdən müğayət olarsan. Ondan sonra deyirlər, xanım Zəhra özü möhkəm ağladı, əl-ələsəlam qayıtdı, Zəhra niyə möhkəm ağlayırsan, nə baş verdi, dedi, Əli özüm üçün ağlamıram, səni üçün ağlayıram, o məzlum balalarla nə inəcəksən? Sən Hüseyin anasın, Fatiməm layla.